qardaşım Əlif Həmid Rövşənoğlu 3 ildir ki, həbs olunubdur. And olsun Allaha, prokurorluq, prezident aparatı, nazirliklər, hamısına bu 3 ildə getmişəm. Heç kəs mənə kömək eləməyibdir. Heç kim bunun günahsız olduğunu bilə-bilə heç kim mənə kömək eləmədi. Məhkəmələr aldatdı bizi. Mənim qardaşım müharibədə şəhid olub, tankda yandı, kül oldu. Biri birinci qrup əlildi. Yoldaşımın özü əlildi, müharibə əlildi. Mən gəldim burada prezident aparatında ət komissiyasına. Yalvardım burada Kemalə xanıma ki, kiminin parası, kiminin xeyir duası. Bunu əfəs alın, nə olar, xahiş edirəm, yalvarıram sizə. Mənim acaq pulum yoxdur. Bir problem ondadır, mənim pulum yoxdur, pulum. Burada hamı, indi eşidirəm, türmədə əf verilib, mənim yoldaşımı əf eləməyiblər. Bunun günahı yoxdur, mən bunu dəfələrlə bildirmişəm. Prokurora gedirəm, prokurorluqda məni dillə qəbul elətdirəcəyik. Nə, heç biri qəbul Xanım, edəmir. Biz biraz öncə prokurorluqda olduq, düzdürmü? Neçənci dəfədir siz prokurorluqdasınız və sizə nə cavab mənim verirlər? Mənim prokurorluqda bəlkə də mən hər həftənin 2 günlük, 3 günlük mən prokurorluqda oluram. And olsun Allaha qəbul edir. Bir dəfə Zakir Qaralov qəbul edib, 2 il bundan qabaq mənə söz verdi ki, açdırıb buraxdıracam, günahı yoxdur. Yalan dedi. Ramil Usubovun qəbulunda olmuşam. Namiq Əskərov prokurorluqda Namiq Əskərovun qəbulunda olmuşam. İlqar Cəfərovun qəbulunda olmuşam. Hamısı yalanla məd verdilər. Yalan dedilər. Tutdular, saldılar. Buraxmadılar. İndi türmədən hamını açıb buraxırlar. Pulu onu buraxırlar. Mənim pulum yoxdur deyə onu buraxmadılar. Mənim evladım xəstədir. Başında kist var. Biri asmadı 7 yaşında oğlan uşağı. And olsun Allaha. Heç kim kömək eləmək istəmir. Mən onlardan heç nə istəmədim. Bir dənə dedim əbb elə. Nə pul istəmədim, nə heç nə istəmədim. Dedim bir dənə əbbə, özüm kirayada qalıram. Məni kirayadan attılar, mən 3 gün bloklarda qaldım, 2 körpə uşaqla. Xəstə qaynanam, xəstə qaynatam var. Məni nəyə görə, niyə görə əbbə salmadılar? Kiminin parası, kiminin xeyirdası? İndi gəlmişəm prezident aparatından, zəng eləyim, məni polis çağırtdırır, məni tutdururlar. Nəyə görə, neynəmişəm? Hansı səbəbə? Hansı səbəbə sizi polisə verirlər? Mənə görə ki, gəlib burada tələb eləyirəm, haqqımı tələb eləyirəm. Prezidentimiz mənim söz azadlığımı belə əlimdən almaq istəyir. Nəyə görə almaq istəyirlər? Mənim söz azadlığım əlimdən. Bəs qız çıxır televizorda danışır azadlıq. Hansı azadlıqdan danışır prezident? Müraciət eləmişsiniz prezidentə ümumiyyətlə? Ən qədər müraciət eləmişəm. Demək olar, hər ay Fuad Ələsgərovun qəbulundayım. Fuad Ələsgərovun özü düşmür. Düşür, əlaltıları düşür. Onlar da yalan vəd verirlər. Heç bir köməklik də eləmirlər. Heç biri kömək eləmirlər. Kömək eləsələr mən nəyə görə gəlim bura? Bəs yoldaşınızın vəziyyəti həbsxanada necədir hal-hazırda? Yoldaşımın mədəsindən qan gəlir. Yoldaşımın vəziyyəti, mən yoldaşımın dalınca gedə bilmirəm. Bəs müalicə edirlər heç olmasa ona? Müalicə müəssisəsindədir. 3-4 ilə keçib tutulubdur. 3 ayını türmədə yatmayıb adam. Paslayanda xəstəxanalardadır. Deməli, xəstədir ki, bu xəstəxanadadır da. Nəyə görə tutulub? Heç olmasa doğru düzgün müalicə apara bilirlər mi? Müalicə eləyirlər. Bilmirəm, ancaq nə elədiklərini mən bilmirəm. Eləyirlər ancaq orada qalır, sağ olsunlar, eləyirlər müalicəsini. Bilmirəm, nə dərəcədə olduğunu bilmirəm. A qızım, balinsadakıların Allah ömrünü uzun eləsin. Mən yaxşı deyirəm. Mənim o balama 3 ildir yaxşı, yüksək səviyyədə kömək eləyirlər. Baxırlar, müalicəsini yeyir, vaxtı-vaxtında eləyirlər. Mənim onlardan heç bir şikayətim yoxdur. İlqar müəllimin ömrünü Allah uzun eləsin. Stolunu ona çox görməsin. Onu ondan Bakı şəhər prokuroru. Bakı şəhər prokuroru. Mənim uşağımın işini açdı. Elçin müəllimin də ömrü uzun olsun. Bakı şəhər baş polis idarəsi. Allah ona kömək olsun. Kömək elədilər mənə. Mən 3 il, 2 aydır bu prezident aparatının qapılarında qalmışam. Nə burada mənə kömək yoxdur, nə mənə prokurorluqda kömək yoxdur. Prokurorluq deyir, daxil işlərə get, daxil işlər deyir, nazirliyə get, nazirliyə babşı qəbul eləmək. Mənim uşağımın günahı nədir? Prokurorluqda, biraz öncə prokurorluqdaydınız, nə dedilər sizə? Prokurorluqda deyir, gələn həftə qəbul eləyəcək. Mən axpirçək arvadam, şəkər adamam, xəst adamam, bala. Mən gecə səhərə pətir pişirirəm, qollarımı yanığına bax. Mənim balalımın balaları çörəklə imtihan olur. Mən uşağımın dalına ayda bir dəfə gedib prima siqaret apara bilmirəm. İmkanım yoxdur. Şəhid bacısıyam. Yoldaşım əlildir. Deyir, nə edeyim? Gedib döyüşməyəydi. Deməli, gəlib erməni bunları torbada daşısa, bizimkilər getməsə, hası varının, hası prezidentin, hası nazirin, hası prokurorun oğlu getdi döyüşdü. Mənimkilər kimi getdi canından oldu. Bir cəzi parmağını qatlasın ki, əskər gedibdir. Heç olmasa əskər yəcə gediblər. Nə istəyirlər məndən? Mən gəlib bunlardan nə pul istəmədim, nə heç nə istəmədim.
dedim bir dənə bir nəfərə pulsuz ət verilsin. Biri də pulsuz olsun. Neynədilər? Vermədilər ətfi. Çünki mənim pulum yox idi. Kəmalə xanımla mən əski qadında öyləm. Geri gəlsə hər şeyim də ondan üstünə. Namusumla, qeyrətimlə gəldim, mən ona yalvardım. Yalvardım ki, birinə pulsuz ət verilsin. Də birini əf verilsin, prezident pulsuz. Axı mənim pulum yoxdur. Yoxdur pulum. Heç yerdə işləyə bilmirəm, epilepsiyalı xəstəyəm mən. Heç yerdə mən işə götürməz də. Derman nə olar? Mən dermanlar içirəm, epilepsiyalı içirəm, hər gün oyuncu oyuncu. Kvartrat pulunu verə bilmirəm. And olsun Allah, gəlib kürədən çıxardırlar. Pulunu verə bilmirəm. Işıq puluna görə gəlirlər, hər həftə mənim ışığımı kəsirlər. Mən balalarımı qaranlıqda saxlayırlar. Nə işlə? Mən 50-lə nə verirlər? Yoldaşım müharibə 50 manat pul verirlər. 50 manata uşaq saxlamaq olar. 50 manata heç nə düşmür. Heç nə düşmür. Yoldaşınıza 50 manat pensiya verirlər. 50-liyə görə. 50-liyə görə pensiya. 55 manat olsun. 55 manat. Nə edeyim mən ondan? 124 manatda mən sosial yardım verirlər. Mən nə ilə verim? Gəlir, işıq pulu gəlir 50 manat. İşıq yarırım mı mən evdə? Su pulu gəlir 30 manat, 40 manat ayda. Nə ilə verim mən onları? Kirəni verim, yoxsa nə ilə verim? Nə ilə verim? Gedib qapılarını döyəndə, prokurorluğun qapısını döyürəm. Deyir, gedib məndən ötürü vuruşum. Dövlətdən dəstək gəlirmi belə imkan? Heç bir dəstək yox. Dövlət dəstəyini kəsib-kəsiblardır. Prezidentimiz eşidir, xanımı eşidir. Mənə kömək eləmədilər. Mən yalvar gəlib prezident aparatının hər gün qapısındayım. Fuad Ələsgərova Allah bəla versin. Orucam, Allaha həval eləyirəm Fuad Ələsgərova. Fuad Ələsgərova evini yıxdı. Düşüb ən azından bir dəfə məni qəbul eləyib. Bir dəfə mənim dərdimi adam bilmədi. Neynədi? Tutdu, bastı. Əsl cinayətkarı tutub gətiriblər 3 gündür, 4 gündür. Sağ olsun. Bakı şəhər baş polis idarəsi, müstəntiq Elçin Qurbanov, heç nəsiz o adam tutdu, gətirdi. Verdi sizin dəqə ki, tutun, bıraxın da bunu, yazıqdır, günahsız. O adam türbədə ölüb, mən onun meydini verəcəklər mi? Meydini mi verəcəklər onun mən? Mən onun dalından belə gedə bilmirəm.